Elə bir dövrdə yaşayırıq ki, artıq görmə problemi olmayanların sayı azdır. Yaxşı, gözü məhv edən amillər nədir? Bax, bunları müzakirə edəcəyik. Və qonağımız yüksək ixtisaslı oftalmoloq cərrah Sevda Hümmətov olacaq. Bu dəfəki verilişimizdə göz zəifliyini yaradan səbəblərdən danışacağıq. Katarakta, glaukoma, şəkərli diabetin və hipertoniyanın göz fəsadları və s. xəstəliklərdən ətraflı məlumat verəcəyik. Göz rənginin dəyişməsi körlüğa səbəb ola bilərmi? Diqqətli olun, buna da aydınlıq gətirəcəyik.